Salam əzizləyicilər, hər birinizi yenidən xoş gördük. Bugün pedaqoji və psixoloji nəzəriyyələr bölməsinin ikinci mövzusu ilə Jean Piaget zehni inkişafın mərhələlərinin nəzəriyyəsi mövzusu ilə kurikulum dərslərimizi, izahlarımızı davam edirik və vaxt itirmədən sualımıza keçək. Deməli, sual işarəsinin yerə uyğun gələn cavabı bu mərhələlərdir. Biz burada abstrakt düşüncə görürüksə, burada mütləq forma əməli olacaq. Digərinə baxaq, digər vicdan, ədalət, iftira bu kimi anlayışlar artıq böyük yaş mərhələsi üçün, artıq 12 yaşdan yuxarı, 11-12 yaşa qədər olan uşaqlarda əhatə edir və burada daha da uşaqlar deduktiv məntiq formalaşır və abstrakt düşüncə, abstrakt konseptlər haqqında düşünməyə başlayır. Cavabımız olacaq D variantı. Növbəti sualımız bizim. Cədvələ əsasən uyğunsuzluq deyirsə, yenə burada müsbət mənfi qoyuruq. Baxaq, bu dövrdə olan uşaqlar əvvəlcə ətrafda baş verənlərə ancaq refleksiv reaksiya verirlər. Bir dəqiqə. İlkin əməldə deyil. Reflektiv reaksiya da hissi əməldədir. Bu yanlışdır. Bu dövrdə uşaqlar artıq həddindən artıq ümumiləşdirmə, məntiq xətasına daha çox yer verirlər. Bu artıq ilkin əməlidir. Belə bilir, özlərini dünyanın mərkəzi sayırlar. Bu doğrudur. Piaget-yə görə təlimin məzmunu öyrənənin inkişaf səviyyəsinə müvafiq olmalıdır. Bu doğrudur. Piaget-yə görə öyrənmə olmasa zehni inkişaf formalaşa bilməz. Öyrənmə olmasa zehni inkişaf. Niyə? Piaget-yə görə, Piaget ümumiyyətlə deyir ki, zehni inkişafın mərhələləri birinci zehin gələ inkişaf edir, sonra öyrənmə başlayar. Bunu belə deməlidir məncə. Deməli, burada uyğunsuz cavabımızı istəyir bizdən. Doğrunun altında yanlışı tapmalıyıq. Bir, yanlışın altında doğrunu tapmalıyıq. Yəni, Piaget bildiyimiz kimi deyəndə, yəni uşağı deyir ki, zehni inkişaf, adından görə zehni inkişafın mərhələləri, bu deyir ki, birinci gələk zehni inkişaf edir, sonra öyrənmə prosesi başlayır. Onu da deyir ki, uşaq özü öyrənəndə daha çox şey öyrənmiş olur, biz ona hazır material verməli deyirik. Cavabımız E variantı. Növbəti, hansı fikir Jean Piaget-in zehni inkişaf mərhələləri nəzəriyyəsinə aid deyil? Uşaqlar bir işi özləri müstəqil şəkildə öyrənməyə baş verir. Uşaqlar müxtəlif yaş dövründə müxtəlif problemləri həll etmə bacarıqları nümayiş etdirirlər. Konkret əməli mərhələdə olan şagirdlər mühakiməyə əsaslanaraq, bəli, mühakimə konkret əməli fikirlərini formalaşdırırlar. Uşaqlar hansısa problemi həll etmək üçün passiv şəkildə gözləyirlər? Xeyir. Deyir ki, öyrənməni özləri problemi qoy, özləri həll etsin, özləri öyrənsin. İlkin əməli mərhələdə olan uşaqlar oyunlaşdırma vasitəsilə dərs keçmək məqsədə uyğundur. Bəli, cavabımız olacaq D variantı. Növbəti, dördüncü sual. Klasteri tanımlı zehni inkişafın ilkin əməli mərhələsində olan uşaqlara xas xüsusiyyətlərdir. Bu mərhələdə olan uşaqlar canlıların xüsusiyyətlərini cansız əşyalara köçürürlər. A. İnduktiv məntiqi güclü inkişaf etmiş uşaqlar olur. İnduktiv məntiq burada deyil. İnduktiv məntiq konkret əməldədir. Deduktiv məntiq isə ilkin, daha doğrusu formal əməldədir. Buna diqqətli olmaq lazımdır. Sonra bu yalnız şəxsi təcrübələrinə əsaslanmırlar. Öz təcrübələrinə əsaslanırlar. Çünki ilkin əməldə uşaqlar özləri dünyanın mərkəzində bir cümlə var, həmişə o yadımdadır ki, uşaqlar özləri həmişə dünyanın mərkəzində hiss edirlər. Başqalarının fikirlərini qəbul edə bilmək doğrudur, yəni egosentrizm mərhələsidir. Provoaktiv suallar üzərində dərindən düşünülür, doğrudur, yox, yanlışdır. Burada bu dövrdə dərindən düşünmək yoxdur, yenə deyirəm, ancaq özü ego formalaşdığı bir dövrdür. Egosentrik düşüncəyə malik olurlar. Cavabımız C variantı. Bu, deyirsəm, çox qalın oldu. Növbəti sualımız bizim. Sual işarəsinin yerinə uyğun gələn cavab. Deduktiv məntiq varsa formaldır. Mücərrəd formal, formal, formal əməli. Cavabımız olacaq D variantı. Növbəti 6-cı sual. Bütün müstəqil dövlətlərin ərazisi toxunulmazdır. Azərbaycan da müstəqil dövlətdir. Deməli, Azərbaycan ərazisi toxunulmazdır. Piaget-yə görə şagird zehni inkişafın burada belə deyir, deduktiv məntiqdən istifadə elədi, ümumi anlayışdan xüsusiyyə keçdi, ümumi anlayış bütün dövlətlərdir, onu xüsusi Azərbaycana birləşdirdi. Ona görə deduktiv məntiqdən istifadə etdiyinə görə bu olacaq B variantı. Cavabımız B. 7-ci sual.
Zehni inkişafı mərhələləri nəzəriyyəsinin ilkin əməli mərhələsində uşaqlar nəyə əsasən yeni biliyə yiyələnirlər? Bu dövrdə oyun, belə deyək, ilkin əməli deyəndə oyun tipli öyrənmə əsas götürülür. Cavabımız olacaq C variantı. Növbəti 8-ci sual. Cədvələ əsasən uyğunluqdursa, bu tərəfdə doğrunu, bu tərəfdə yanlışı uyğunluq istəyir bizdən. Bu tərəfdə yanlışı. Yəni, doğru yanlış keçirik, uyğun olanları seçəcək. Görə bizdən nə istəyir? Deməli, zehni inkişafın ilkin əməli mərhələsində olan uşaqlar cisimlərin kəmiyyət və ya kütləsini dəyişməsinə baxmayaraq, onların tərkibinin sabit qaldığını anlayırlar. Xeyr, bu konkret əməli də olmalıdır. Zehni inkişafın formal əməli mərhələsində olan uşaqlar xəstə övladını sağaltmaq üçün dərman uğurlayan şəxs azadlıqdan məhrum edilmədirmi? Kimi suallara cavab. Bəli, burada artıq abstrakt anlayışlar, öz düşüncələri ortaya gəlir, öz düşüncələrini yürütməyə, öz fikirlərini yürütməyə çalışırlar. Bu doğrudur. Zehni inkişafın hissi hərəkət mərhələsində olan uşaqlar eyni bir xüsusiyyəti oxşar olan bütün cisimlərə bu ilkin əməli də olur, ilkin əməli. Bu yanlışdır. Zehni inkişafın konkret əməli mərhələsində olan uşaqlar artıq anlayır ki, əgər A B-dən, B isə C-dən hündürdürsə, A C-dən hündür olar. Bu artıq bir dəqiqə, əgər A B-dən, B isə C-dən hündürdürsə, deməli ümumi qaydadan, yox, xüsusi qaydadan ümumiləşdirmə apardı. Bu olacaq induktiv məntiq irəli sürdü. Konkretdir bu. Bu doğrudur. Bizdə uyğunluq istədiyinə görə doğru tərəfdə doğrunu, yanlış tərəfdə yanlışı seçməliyik. Ona görə cavabımız olacaq 2-3 C variant. Növbəti sual, 9-cu sual. 9-cu sualda nə var? Deməli, birinci hökm təsirlik halda olan söz haranı sualına cavab verdikdə cümlədə tamamlıq olur. Aha, birbaşa təsirlik haldan söhbət getdi. İstanbulu sevirəm cümləsində İstanbulu sözü haranı sualına cavab verir. Deməli, İstanbulu sözü cümlə tanımlıq vəzifəsində işlənmişdir. Deməli, ümumi qaydadan xüsusi bir qayda çıxartdı İstanbul sözünə görə və deduksiya, deduktiv məntiq irəli sürdüyünə görə bu da olacaq formal əməli. Cavabımız C variantı, B variantı. Növbəti 10-cu sual. Bu tip sualları nədənsə çox xoşlayıram, çox maraqlı suallardır. Eyni miqdar suyu müəllim 2 qaba tökür, ikisi arasında müqayisə aparacaq, biri dar uzun, digəri isə enli yastı qaba. Uşaqlar dar uzun qabda suyun miqdarının çox olması qənaətinə gəlir. Uşaq oyun oynayan zaman, burada gördüyündə, yəni gördüyünə inanır. Oyun oynayan zaman gözünün əli ilə bağlayır, özünü heç kəs görmür, deyə bilir ki, heç kəs onu görmür. Cavabımız olacaq burada ilkin əməli oyun əsaslı və burada daha çox gördüyünə inanır. Növbəti. Maraqlı suallardan daha biri. Hökm. Ədəbi dilin qrammatik normasına görə müəyyən miqdar saylarından sonra gələn isimlər təkdə işlənməlidir. Aha. 5 kitablar. Baxın, bu ümumi qaydadır. Ümumi. Bundan xüsusiyə gələcək. 5 kitablar birləşməsində saydan sonra gələn isim cəmdədir. Deməli, bu cümlədə ədəbi dilin qrammatik norması pozulub. Deməli, ümumidən xüsusiyə gəldisə, xüsusi deduksiya elədir. Deduksiya da formal əməlinin necə deyirlər, mərhələsidir. Formal əməldə deduktiv məntiqdən istifadə edir. Formal əməli mərhələsində deməli uyğun gələni istəyir bizdən, formala aid olsun. Reflekslərlə öyrənir, birincidir. Birinci mərhələdə hissə rəkib. Konseptual düşünür, bəli. İnduktiv məntiq konkretdədir. Çoxlu səhv ümumiləşdirmələr bu ilkin əməldədir. Hipotetik düşünür, bu da şeydədir. Formal əməldədir. Cavabımız olacaq 2 və 5 E variant. Növbəti, bu dövrdə uşaqlarda egosentrik düşüncə varsa bu ilkin əməli mərhələdir. Egosentriki biz mütləq harda gördük, ilkin əməl eləyirik. Sual işarəsinin yerinə uyğun gələn cavabı müəyyənləşdirir. Xüsusi təcrübədən ümumi, xüsusidən ümumi çıxarır, konkret. Beyində riyazi hesablamalar apara bilirlər, konkret əməli. Cavabımız olacaq C variantı. Açar sözlərimiz xüsusidən ümumi, riyazi hesablamalar,
Növbəti sual, burada desən yaxşı düşünmüş. Sual işarəsinin yerinə uyğun gələn cavabı. Uşaq əşyaların yoldaşları ilə bölüşmək istəmir. Aha, hər şeyin ona məxsus olduğunu, ilkin əməli mərhələdə hər şeyin ona məxsus olduğunu düşünür. Başqalarının yanaşmalarının fərqinə varmır. Çünki dünyanın mərkəzində uşaq dayanır. Uşaq özü düşündüyünə görə biz ona deyəcəyik ilkin əməli. Növbəti 16-cı sual. Uşaq əlində olan əşyaları yerə atır və sonra həmin əşyanı geri istəyir. Əşya uşağa qaytarıldan o yenidən davranışı təkrar edir. Aha, bu daha çox hissə hərəkətidir, öyrənməyə başlayır. Necə deyirlər? Əşyanın fərqinə varmağa başlayır. Bu olacaq. Görək nədir? Uşaq valideynlərin diqqətini cəlb etmək istəmir. Uşaq artıq anlayır ki, əşyalar onları görmədiyi halda da mövcuddur. Bəli. Uşaq bunu bilərəkdən və qıcıqlandırmaq üçün etmir. Uşaq yerə dəyərkən çıxartdığı səs xoşuna gəlir. Xeyr. Yəni var olduğuna inanmaq istəyir. Uşaq əşyaları yerə ataraq onları sındırmağa çalışır. Xeyr, cavabımız olacaq B variantı. Növbəti sualımız bizim hissə hərəkəti, hə, diqqətli olmaq lazımdır. Uyğunlaşdırıcı səslərə çalışaraq çaşmaya. Gəlin bir-bir oxuyaq. Uşaq televizorda sevimli cizgi filminə tapır, ona hər kəsdən baxmaq istəyir. Bunu hər kəsi ora cəlb eləmək istəyirsə, öz dediyini elətdirmək istəyirsə, ağlayaraq nəsə əldə eləməyə çalışırsa, bu olacaq ilkin əməli. Uşaq əlindən alınan əşyanı arxasınca boylanaraq onu geri istəyir. Bu olacaq hissə hərəkəti. Baxın, yuxarıda gördüyünüz kimi istəyir və təzədən onu yerə atır. Deyirdi, ona uyğundur. Bu, bir uşaq bir plastilin topunu yuvarlaq və yayılmış əldə eyni miqdarda qaldığını anlayır. Bu olacaq, deməli, uşaq plastilin topunu yuvarlaq və ya yayılmış şəkildə eyni miqdarda konkret, yəni artıq ümumiləşdirmə apara bilir C variantı. Növbəti, uşaq problemlə qarşı zaman qaydalara uyğun hərəkət edir, formal. Qayda var, qayda bilir ki, nə eləmək lazımdır, formal hərəkətlər edir. 1B, 2A, 3C, 4D. 1B ilə birbaşa A variantında uyğun gəldi. 18-ci sual. Müəllim şagirdlərə məktəbdə davranış problemlərini həll etmək üçün layihə hazırlamağı tapşırır. Yəni, davranış problemlərini bunlar həll edirlərsə, artıq özlərində bu artıq formalaşıb. Formalaşdığına görə biz bunu bir formaya düşüb, müəllim ondan yeni bir layihələr istəyir. Ona görə cavabımız olacaq formal əməli. Çünki ümumiləşdirmələr aparacaq, abstrakt düşünəcək. Ona görə cavabımız olacaq formal əməli. Ümumi haldan xüsusi bir layihə çıxaracaq, olacaq. Daha doğrusu xüsusidən ümumiləşdirəcək, onu layihə şəklində hər kəsə uyğun bir hala gətirəcək. Ona görə formal əməli olacaq. Ümumiyyətlə, burada artıq formal əməldə daha çox məntiqli və sistemli düşünməyə çalışırlar. Növbəti, cədvələ əsasən uyğunluğu müəyyənləşdir. Uyğundursa, burada müsbətləri, burada mənfiləri tapacağıq. Diqqətli olaq. Piaget-yə görə deduktiv məntiq formal əməldədir, bəli. Deduktiv məntiq xüsusi nəticəyə gəlmək üçün ümumi prinsiplərdən istifadə etməyə bacarığıdır, bəli. İnduktiv məntiq ümumi nəticəyə gəlmək üçün xüsusi prinsiplərdən, bu ümumidən xüsusi əksinədir. Piagetin zehni inkişaf nəzəriyyəsinin konkret əməli və formal əməli mərhələlərində məktəb yaşlı uşaqlara və yeniyetmələrə aiddir. Konkret məktəb yaşı, bəli, 7, 11, 12 yaşlara aiddir bu. Bir dəqiqə, inkişafı nəzəriyyəsinin konkret əməli və formal yeniyetməyə formal əməli aiddir. Konkreti tam yeniyetməyə deyə bilmərik. Ona görə bu da səhvdir. Bir dəqiqə, İnduktiv məntiq ümumi nəticəyə gəlmək üçün, belə deyək, induktiv məntiq ümumi nəticəyə gəlmək üçün xüsusi prinsiplərdən istifadə etmək, ümumi nəticəyə gəlmək üçün induktiv, bu deduktivdir. İnduktiv məntiq, bəli, ümumi prinsiplər çatmaqla xüsusi təcrübədən ümumiyə gəlir. Bu doğrudur. Piagetin zehni inkişafı bu da doğrudur. Deyirəm də, ikisinə də aiddir. Konkret, deməli, bu konkret diqqətli olmaq lazımdır ki, mən çaşmaq, konkret əməli 7-11, ilkin formal əməli isə 11-12 yaşları əhatə edir. Bu da məktəb yaşı və yeniyetlərə aiddir. Bizdən uyğunluğu istəyir. Uyğunluğumuz olacaq düzün altında düzlər, A variantı. Növbəti 20-ci sual. Uşaq yeni köçdüyü şəhərdə müşahidə edir ki, şəhərin bəzi sakinləri bazar günü dəniz kənarı, bu bəzi sakinlər dediyinə görə bu xüsusi bir bacarıqdır. Xüsusi bir bacarıqda, belə deyək, bu xüsusi bir bacarıqdan ümumi nəticə çıxarmaq istəyir bu. Deməli,
dəniz kənarı vaxtı ailələr birlikdə gəzir, bəziləri yoldaşları, hə, xüsusi ailələr gördü. Həmin ailələr haqqında o sakinlərin həyat tərzində belə bir fikrə gəlir ki, onlar həftə sonlarını, deməli, xüsusidən ümumiyyə gəlirsə, bu olacaq induktiv. İnduktiv belə deyək ki, xüsusiləyə əsaslanıb ümumi tərzibə çıxarır, bu olacaq konkret. Növbəti, orqanik məhsulların tərkibində insan orqanizmi, bu orqanik, xüsusi məhsullar seçdi burada. Bundan sonra qidaların bir çoxu doyumlu olsa da, amma insan orqanizmimizin heç də faydası yoxdur. Xüsusidən, deməli, heç də bütün qidalar ümumi bir nəticə çıxartmağa çalışdı. Sadəcə orqanik məhsullar haqqında məlumat aldı, keçdi, necə deyirlər, ümumi qidalar haqqında, insan haqqında məlumat verməyə. Ona görə cavabımız olacaq C variantı. Jean Piaget-ə görə zehni inkişafın mərhələləri nəzəriyyəsində hansı mərhələsində müharibənin müsbət tərəfi varmı? Kimi suallar ətrafında müzakirənin təşkili şagirdlərin marağına səbəb olur. Deməli, burada artıq özləri düşünəcəklər, öz düşüncələri haqqında məlumat verəcəklər, öz fikirlər olacaq, cavabımız formal əməli D variantı. Növbəti 23-cü sual. Müəllim şagirdlərə keçilən bölməyə test tapşırıqları hazırladığını bildirir. Bu zaman şagirdlərdən biri düşünür ki, həmin bölmədə felin şəkilləri ilə bağlı bir mövzu keçmişik. Deməli, müəllim felin şəkillərinə aid bir test tərtib edəcək. Yəni, bu isə, belə deyək, artıq formal əməlindir. Çünki şagird burada nə edir? Artıq deduktiv məntiq irəli sürür. Yəni, bir nəticəyə gəlmək üçün ümumi prinsip. Bütün bölmədə nə keçmişik? Felin şəkilləri. Aha, deməli, müəllim felin şəkillərinə aid sual sala bilər. Ona görə cavabımız olacaq formal əməli. Növbəti, göyərçin quşdur. Aha, bir xüsusiləşmə var burada. Xüsusiləşmə yalnız göyərçindən söhbət getir. Dəvə quşu isə quş olsa da uça bilmir. Deməli, baxın, birbaşa göyərçinlə dəvə quşunu götürübsə, xüsusidən ümumi nəticə çıxartmağa çalışır. Deməli, bu olacaq induktiv məntiq, cavabımız konkret əməli. Növbəti 25-ci sual. Ana qızının dəfələrlə əlindəki əşyanı yerə atdıraq, onu geri istəməkdir. Artıq hissə hərəkidir. Burada uşaq əşyanın yəni var olduğuna inanmaq istəyir. Ana ki, yerindən qızına verər verməz, o əşyanı yenidən yerə atır. Cavabımız olacaq hissə hərəki. 26-cı sual. Gündazın ən sevdiyi rəng qırmızıdır. Tamam. O, daha kiçik yaşlarda qırmızının tonlarını fərqləndirə bilmirdi. Hamısı qırmızı adlandırırdı. Qırmızının 15-dən tonunu ayrıdır və hətta onların adlarını bilir. Xüsusi bir rəngdən və hətta onlar adlar. Bu proses konkret işimiz qırmızının üstündədir. Bu birinci qırmızını tanıyıb, sonra onu böyüdüb, onun tonlarını tanıyıb. Cavabımız olacaq konkret əməli D variantı. 27-ci sual. Bu mərhələdə uşaqlar deyilən hər bir məsələyə yaşanan hadisəni özlərinin həyatı ilə bağlayırlar. Özlərinə, dünyanın mərkəzində özləridirlər. İlkin əməli. Diqqətli olmaq lazımdır. Növbəti 28-ci sual. 28-ci sualda nə istəyir bizdən? Ülkər 4 yaşında olarkən quşları bir-birindən fərqləndirə bilmirdi. Tamam. Onların hamısı sadəcə quş adlandırırdı. Artıq 9 yaşı var. O artıq nəinki quşları fərqləndirir? Quşları bir-birindən fərqləndirir. Onların hamısını sadəcə quş adlandırırdı. 9 yaşı var. O nəinki quşları fərqləndirir? Adlarını da sadalayır, hətta ev çöl quşlarını ayırd eləyə bilir. Artıq müəyyən, necə deyirlər, bu dövrdə konkret əməldə uşaqlar müəyyən şeyləri aşkara çıxartmağa çalışırlar bu dövrdə və zehni fəaliyyətləri daha çox inkişaf eləyir. Burada böyük bir düşüncələri anlamasalar da artıq məntiqi düşünürlər, induktiv düşünürlər, bunun arasında növlərə ayrılırlar. Burada gördüyünüz kimi necə qırmızının növlərini ayırdı, burada da quşdur və quşun növlərini ayırdısa, bu olacaq bizdə konkret əməli. Növbəti 29-cu sual. Müəllim, dərs zamanı Piaget-in zehni inkişaf mərhələlərini tətbiq edərsə, aşağıdakılardan hansını etməsi doğru olar. Belə deyək də, bu dövrdə daha çox uşaqlar həm oyun, daha doğrusu, Piaget-ə görə oyun, görmə, daha çox özləri nəyəsə görməyə çalışmalıdırlar. Onu istəyirlər. Gəlin, burada görə bizdə nə verəcək? Formativ qiymətləndirmə zamanı hələ sözündən xeyir. Hələ demək uşaqları geri atacaq.
Şagirdlərin bir-birini tanıması üçün buzqıran strategiyasını istifadə etməkdir. Buzqıran strategiyası bu bunu deyim də sosial inkişaf nəzəriyyəsindədir. Çox çətin mövzu oxumazdan qabaq yeni sözlərlə tanış etmək. Xeyr, Piaget-ə görə o özü tanış olmalıdır nəyisə. İkinci Qarabağ müharibəsinə aid videolar göstərəndə şagirdlərin yaşını nəzərə almaq olar, bəli. Videonu görməlidirlər, özləri öyrənməlidirlər. Uşaqlarda mənəvi dəyərləri inkişaf etdirmək üçün müxtəlif insidentlər. Bu mənəvi düşüncədir bu. Mənəvi düşüncə nədir? O kişinin adı nə idi? Kişinin adı yaddan çıxdı. Mənə xarab düşüncə tərzinin nəzəriyyəsi deyil. Onu siz üçün bir dəqiqə, adı nə idi? O kişinin yaddan çıxdı. Mənəvi inkişaf. Mənəvi inkişaf bu Kolbergin nəzəriyyəsindir. Ona görə cavabımız olacaq D variantı. 30-cu sual. Ceyhun məktəbdə keçirilən debatlarda aktiv iştirak edir. Fikirlərini sistemləşdirərək nəql etmə bacarığı, abstrakt düşüncə varsa, formal əməlidir. Cavabımız olacaq A variantı. 30-cu sual cavabı A variantı. Növbəti sualımız 31-ci sual. Mən gələcəkdə həkim olmalıyam. Çünki insanların sağlamlığına xidmət etmək mənim üçün dəyərlidir. Jean Piaget-ə görə şagird zehni inkişafın hansı mərhələsində bu mühakiməni yürüdə bilər? Bunu ancaq formalda yürüdə bilər, çünki dəyərlər sistemini anlamış olur. Formal əməldə dəyərlər sistemini anlamış olur, hipotetik düşünə bilir. Ona görə cavabımız olacaq formal əməli. Növbəti 32-ci sual. Piaget-ə görə zehni inkişafın mərhələləri nəzəriyyəsinin hansı mərhələsində dostunun xətrinə dəyəcəyini bilərlə həqiqəti deyən şəxs yaxşı insandırmı kimi mübahisəli suallar ətrafında müzakirə təşkili şagirdlərin marağına səbəb olur. Deməli, artıq bu kimi suallar uşaqlara şəxsi düşünməyə və öz fikirlərini qarşı tərəfə çatdırmağa, öz düşüncələrdə nəyəsə əsaslanmır, öz düşüncələrinə və necə deyirlər, müəyyən konsepsiyalara öz beyinlərində, müəyyən məntiqi yanaşmalara öz beyinlərində formalaşdırırlar və özlərinə görə hər hansı bir anlayış haqqında düşünməyə başlayırlar. Ona görə formal əməli. Növbəti 33-cü sual. Sənətə olan həvəsimin ardınca yetsəm və peşəkar rəssam olsam necə olar? Özümü yaradıcılıq cəhdləri ilə ifadə etməklə cəmiyyətə nə dərəcədə faydalı ola bilərəm? Yenə deyirəm, artıq burada anlayır, dəyərləri anlayır, öz dəyərini bilir, özünün necə nəyi bacardığını bilir, öz düşüncələrini ortaya çıxarıb və özünə sual verirsə formal əməlidir. Növbəti 34-cü sual. 34-cü sualda çox növlü intellekt nəzəriyyəsində sözlərlə düşünən uşaqlar verbal lingvistin bu ümumi nəzəriyyədir. Şagirdlərdən biri şifahi yazdıqdə ümumidən, deməli, Gardner nəzəriyyəsinə görə üstünlük təşkil edir. Bu, ümumidən bir xüsusi nəticə çıxartdı. Buna deyəcəyik, biz ümumidən xüsusi çıxartdı da formal əməli. Bu olacaq deduktiv prinsip. Deməli, 35-ci sual. Niyə Piaget-in zehni inkişafı ilkin əməli mərhələsində olan uşaqlar mülahizələrinə çoxlu ümumiləşdirmələr nəyə görə edirlər bunu? Bu dövrdə, yenə deyirəm, egocentrizm formalaşır. Egosentrizmdə də formalaşdığına görə artıq bunlar öz dediklərini eləməyə çalışırlar və bu dövrdə bilək ki, bunların təcrübəsi də yoxdur. Yeni, 1-2 yaşdan yeni çıxırlar. 2 yaşdan yeni çıxdıqlarına görə hələ ki, öz düşündüklərini etməyə çalışırlar. Təcrübələri deyil, yavaş-yavaş təcrübə yığırlar. Dərin biliyə malik deyirlər. Təlimatları həmin vaxt böyükləri dinləmirlər. Bu ola bilər. Konseptual düşünənlər bu mərhələdə konseptual düşünmürlər, formalda ola bilər bu. Sosial cəhətdən təcrid olunmaq yoxdur. Sosial təcrid ancaq 2 yaşa qədər bəlkə təcrid ola bilərlər, amma bu dövrə aid deyil. Cavabımız C variantı. 36-cı sual. 36-cı sualda Azərbaycan ədəbiyyatında ilk komediya Molla İbrahim Xəlil kimyagərdir. Bu əsəri Mirzə Fətəli Axundzadə yazıb. Bu əsərə görə xüsusidən ümumiyyə gələcək deyəsən. Deməli, ədəbiyyatımızda ilk komediyanı yazıb, xüsusidən ümumiyyə gəlib. Xüsusi alır ilk komediyanın yazılması, bu yazıb, deməli, ilki bu yazıb. İlk bir dənə xüsusidən ümumi bir nəticə çıxartmaq olursa, konkret əməlidir, induktiv məntiq. İlkin əməli mərhələdə olan şagirdlərin inkişafı üçün hansı fəaliyyətlərə etmə effekti olar? İlkin əməli mərhələdə uşaqlar daha çox oyun əsaslı olurlar. Oyun əsaslı olduqlarına görə musiqi alətləri oynadıqları sosial fəaliyyət həvəsləndirməlidirlər, rollu oyunlara cəlb olmalıdırlar. Bunlar deyil, cavabımız A variantı. Üzünü əl ilə örtərək gizlənmə,
bu hansı fəaliyyət olaraq uşaq onu özü eləyir. Biz onsuz eləmirik. Daha aşağı yaşlarda eləyir onu. Yəni aşağı yaşda uşaq onu özü eləyir. Müəllim onu təşkil eləmir. Növbəti 38-ci sual. 38-ci sualda uşaq düşünür ki, əgər bir sırada düzülən cisimlər arasında məsafəni böyütsək, cisimlərin sayı artar. Jean Piaget-ə görə şagird zehni inkişafının hansı mərhələsindən etibarən bu mə şagird düşünür ki, əgər bir sırada düzülən cisimlər arasında məsafəni böyütsək, cisimlərin sayı artar. Diqqətli bir də oxuyaq bunu. İlkin bir sıra düzülən cisimlər arasında məsafə. Xeyr, bu, bunun təcrübəsi yoxdur, heç bir şey eləməyib. Ona görə bu ümumiləşdirmə aparır, yalnız özünə görə bir ümumiləşdirmə aparır. Ona görə cavabımız ilkin əməli. Növbəti 39-cu sual. Qlobal problemlər bütün dünya ölkələrinin orada yaşayan əhalini əhatə edən, onun hazırki vəziyyətinə və gələcəyinə təhlükə yaradan problemlərdir. Ümumi bir anlayış. İqlimin dəyişməsi, ekologiyanın tiklənməsi və bütün dünya ölkələrini dünyaya əhalisinin təhlükə altına alır. Deməli, ümumidən xüsusi nəticə çıxartdı, formal əməli. Formal əməlin mərhələ sistemli planlaşdırmadır. Hissə hərəki mərhələ əşyalara manipulyasiyadır. Konkret əməli mərhələ proaktiv suallar daha çox verəcək. Daha çox sual verir, ilkin əməldə olmalıdır, uyğunsuzluğu deyil. Burada sualları vermir, artıq özü müəyyən düşüncələr aparır və öz düşüncəsində dəyişikliklər baş verir. Öyrənmə prosesi daha çox ilkin əməldə baş verir, daha çox sual verir. İlkin əməldə məhdud sayıda təcrübə olunan müləşdirmə aparır, bu doğrudur. Konkret əməliyyələrin növlərini fərqləndirir, bəli cavabımız C variantı. Növbəti. Müəllim sinifə gec gələn şagirdi danladıqdan sonra digər şagirdlər düşünür ki, müəllim dərsə gecikməyi xoşlamır. Deməli, dərsə gecikmək olmaz. Deməli, burada konkret bir hadisədən yola çıxdığına görə cavabımız olacaq B variantı. Növbəti. Hansı xüsusiyyət ilkin əməli mərhələyə aiddir? İlkin əməli mərhələyə aiddir. Bu mərhələnin sonunda əşyanın mövcudluğu haqqında fikir formalaşmış olur. Bu, uşaq götürüb atır deyib, hissə hərəkidir. Bu dövrdə uşaqlar hamdan çox özlərini düşünürlər. Bir düşünmədən B variantı. Əşyaları ümumiləşdirib əsaslı şəkildə qruplaşdırmağı bacarırlar bu konkret əməli. Ümumi prinsipdən istifadə etməyi bacarırlar. Ümumi prinsipdən xüsusi nəticəyə, yəni ümumidən xüsusiyyə bu formaldır. Təhlil etmə bacarığı təhlil etməyə çalışırsa formaldır. Cavabımız olacaq B variantı. 42-43-cü sual. Piaget-ə görə hansı fikir doğrudur? Müəllim şagirdlərə informasiyanı hazır şəkildə verməlidir. Xeyr, deyir, özləri öyrənsinlər, hazır şəkildə verməyin. Zehnicə başlayan uşaqlar arasında ünsiyyət önəmlidir. Xeyr, mütləq şəkildə ünsiyyət daha çox olacaq sosial inkişaf nəzəriyyəsində. Zehni inkişafın uşaqlara düşünmə və problem həll etmə bacarığına müşahidə olunur, düzdür. Uşaqların suallara səhv cavab verməsi onların zehni inkişafının yetərli olmadığını göstərir. Xeyr, çünki təcrübəsi yoxdur, verə bilməz. Öyrənmə prosesi zehni inkişafdan əvvəl gəlir. Öyrənmə prosesi, xeyr, zehni inkişaf gəlir, sonra öyrənmə prosesi gəlir. Cavabımız C variantı 43-də. 44-cü sual. Şagirdlərdə milli mənəvi hisslərin formalaşması üçün dövlət bayramlarının keçirilməsi mühüm rol oynayır. Aha, böyük bir, ümumi bir hadisədir. Deməli, məktəblərdə bütün dövlət bayramı üçün tədbirlər təşkil etmək lazımdır. Ümumidən xüsusiyə, deməli, oldu formal əməli. C variantı. Şagirdlər heyvanlar haqqında video çarxa baxır və onların necə faydalı olduğunu görür. Düşünür ki, insanlar bütün heyvanlara qarşı qarşılaşmış və mərhəmətli olmalıdırlar. Bu, konkret bir videoya baxır, bir videodan öz üçün nəticə çıxardır, xüsusidən ümumiləşmə aparır, konkret əməli. Növbəti, bütün canlılar məhdud ömrü var. Bütün, söhbət bütün canlılardan gedir. Ümumidir. Bitkilər də canlıdır. Deməli, onların da ömrü məhduddur. Ümumidən xüsusiyyə gəldisə, bu oldu deduktiv məntiq formal. Verilən rəng tonlarını qruplaşdırmaq. Bu olacaq konkret. Tonları bir-birinə ayırırsa, bu konkret olacaq C variantı. Bayaqları qırmızıya bağlı bir sualımız var idi. Növbəti 3 sualımız qaldı deyəsən. Orqanlar sistemi müəyyən həyatı prosesləri tənzimləyən orqanlar qrupudur. Aha. Bu ümumidir. Əzələ sistemi sümüklərlə birgə bədənin
hərəkəti təmin edir. Deməli, əzələ sistemdə orqanlar qrupuna daxildir. Ümumidən xüsusiyə gəldisə, deduksiyadır. Deduksiya ümumidən xüsusiyə gəlirsə bu dövrdə. Ümumiyyətlə deduktiv məntiq xüsusi nəticəyə gəlmək üçün ümumi prinsipdən istifadə etməli. Deməli, olacaq A variantı. Formal əməli mərhələsidir özdə. 49. Əsas rəngləri qarışdırmaqla qarışıq rənglər almaq olar. Ümumidir. Sarı və göy xüsusidir, yaşıl rəngli xüsusidir. Cavabımız olacaq formal əməli. Şagird, şahid qismində dindirilən şəxs qonşuluğa baş verən oğulluq hadisəsini digər bir qonşu tərəfindən edildiyini bilirsə, sirri açıqlamalıdırmı? Şagirdin şəxsi təcrübəsinə və şəxsi fikirlərinə formalar, yəni əsaslanır. Şagird onu öz düşüncəsini cavablandıracaq, ona görə D variantı. Və bununla da Piaget nəzəriyyəsinin sonuna gəldik, növbəti videolarda görüşərik.